atamı sizə eşitdim. Yox, yox. Ağı, mən dəlixananı istəyirəm. Milisioneri yox. Gərək ki, 01-dir. Hə, bəs sana. Bu nədir? Yangın zad yoxdur. Xuliqanlıq edirsiniz. Mehmet, bura başdan ayağa dəlixanaymış ki. Əli bala, ver gəlsi. Bugün dünyasını vaxtsız dəyişmiş Azərbaycanın kino aləmində unudulmaz iz buraxan aktyoru Gümrah Rəhimov haqqında danışacağıq. Onun bu sənətə gəlməsi çox maraqlı olub. Verdiyi müsahibələrin birində Gümrah Rəhimov belə demişdir. Azərbaycanın Dövlət Akademik Dram Teatrı Gürcüstana Qasol səfərinə gəlmişdi. Marneuli'də Səməd Vurğunun Fərhad və Şirin piyesini tamaşaya qoymuşdular. Həsənağa Salayevin yaratdığı Fərhad obrazı mənə çox güclü təsir göstərdi və mən aktyor olmaq qərarına gəldim. İllər keçir, orta məktəbi bitirən Gümrah Bakıya gəlir və Azərbaycan Dövlət İncisənət İnstitutunun Teatr və Kino Aktyorluğu Fakültəsinə daxil olur. Rıza Təhmasib, Adil İskəndərov kimi sənətkarlardan dərs alır. İnstitutu bitirdikdən sonra Azərbaycan Film Kinostudiyasında işə düzəlir. Gümrah Rəhimov öz sənətini çox sevirdi. O öz sənətinə bağlı idi. Həftələrlə, aylarla çəkilişlərdə olsun, əziyyət çəksə belə, əksinə çəkilişlərdən zövq alırdı. Qaçaq Nəbi filmində çəkildiyi rolünə görə Azərbaycan Dövlət Mükafat Laureatına layiq görülmüşdü. Satqın, toplayın! Nə oldu sizə? Əkalış! Çəkil qabağımdan, əhsən olan anaqlar qoyaram. Daya! Nə olub orada? Nəbi qağa, yaxşı deyiblər ki, düşməni ocaq başında axtar. Tuman altında gizlənibmiş bu küçük. 1986-cı ildə Atları Yəhərləyin filmində canlandırdığı Tunç Vəli roluna görə Dövlət Mükafatı adına layiq görülmüşdür. Təbii ki, mən də istərdim ki, atamın sənətini davam elətdirim. Lakin bu alınmadı, çünki atam icazə vermədi buna. Çünki onun çəkdiyi əziyyətlərə görə istəmədi ki, evladı da bu əziyyətləri çəksin. Dedi ki, başqa bir sənət seçsin. Lakin buna baxmayaraq, mən uşaq vaxtı 4-5 yaşım olardı. Görkəmli kinorejissor Ənvər Əbliçün filmində, Qara Gölün Cəngavərləri filmində Suray obrazında çəkildim. Təsadüfən oldu, yəni atamın yanında məni gördü rejissor, dedi ki, mən belə bu cürədə, bu obrazda, bu yaşda bir qız axtarırdım. Yaxşı oldu ki, elə gəl sənin qızını çəkim, atam da təbii ki, razılıq verdi. Təbii ki, kiçik olduğum üçün bütün çəkilişlərə atam mənə aparırdı, bütün çəkilişlərdə də öz iştirak edirdi yanımda, evdə də məşqlər edirdi, oyunla bol-bol. Və bir şey yadıma gəlir ki, orada bir dənə səhnə var idi ki, mən o səhnədə ağlamalıydım. Filmdəki atam rolündə çəkilmiş aktyoru aparanda, tutub aparanda mən orada ağlamalıydım. Ancaq nə elədilər, necə elədilərsə mən ağlamadım. Çünki hiss edirdim ki, çünki atam oradadır da, yəni əsas atam oradadır, mənə nə ola bilər ki? Bunu görən rejissor Ənvər Əbluç atama dedi ki, sən Allah Gümrah, sən oradan çəkil, biraz oyan da deyən, yoxsa biz bu qızı heç cür ağlada bilməyəcəyik. Hələ də oldu, atam geçsə də xeyri yoxdur. Çünki mən artıq hiss edirdim atamın varlığını oradakı, atam oradadır, mənə heç kim eşləyə bilməz. Yadıma gəlir ki, hələ də oldu və hətta yadıma gəlmir ki, yəni orada nəsə bir elə ağlamalı səhnə başlasın. Çünki heç cürə mənə ağlada bilmədilər. Qeyd eləmək istəyirəm ki, Qara Gölün Cəngavərləri filmində mən atamla bərabər bir yerdə çəkilmişik o filmə və mən orada baş rolda çəkilmişəm. Ay Allah, bu nanişdən əvi, həsrətin çəkmişlər əvi. Qabığını sorayın qız.
xadimləri çox maraqlı insanlar olurlar. Mənim atam da çox maraqlı bir insan idi. Onunla bağlı çox maraqlı hadisələr baş verib. Atları Yəhərləyən filmin təqdimatında biz hamımız ailəvicə təqdimata getmişdik. Bütün aktyorlar da öz ailə üzvlərini ora aparırdı. O filmə baxanda o Vəli rolündə oynuyordu Atları Yəhərləyəndə. O qədər onu belə həqiqi oynamışdı ki, mən inanmışdım. Mənə elə gəlir ki, doğrudan orada atamı vurublar və mən film bitənə kimi ağlamışdım. Mən sakitləşdirə bilmirdilər. Axırdan axıra atama yaxınlaşandan sonra mən özümə gəldim, gördüm ki, atam sağdır. Bitirmişəm. Artıq 3-cü, 4-cü sinifdə oxuyurdum, çox kiçik yaşlarda idim. Ona görə də ata istiliyini yaşaya bilməmişəm, belə deyək. Sonradan atamın bu filmlərinə baxdım, yaradıcılığına tanış oldum və onda hardasa mənə də belə bir həvəs gəldi və atamdan fərqli olaraq mən Azərbaycan Dövlət İncəsənət Universitetini bitirməsəm də başqa universiteti bitirmişəm. Amma bu işlə məşğul olmağa həvəsim yarandı öz-özünə. Heç kim mənə öyrətməsə də özüm bütün belə çəkilişlərə aid rejissorluqmu, operatorumu, montajmı, bunların hamısını öyrəndim. Və nə gözəl ki, atam kimi mən də bu sənətlə məşğul oluram. Evdə bir ailə başçısı olaraq, sənətinin də bir davamçısı olaraq mən oğlum varam. Gözün arxada qalmasın. Oğlum, qalx mənim balam, qalx gedək evimizə. Sən hara, bu xarabalıq hara. Can cəsəd də qalmayıb səndə. Dur gedək, dur gedək mənim balam.